İllər boyu Rusiyadan yararlanan rəsmi İrəvan artıq üzünü qərbə tutub. Vaşinqtonda Blinken və Mirzoyan iki ölkə arasında strateji tərəfdaşlıq sazişi imzaladı. Razılaşma siyasi və hərbi əməkdaşlıqla yanaşı bir çox sahəni əhatə edəcək. Regionda güc balansını dəyişə biləcək anlaşma ölkənin müdafiə strategiyasında da yeni bir mərhələnin açılması deməkdir. ABŞ-nin Ermənistana sərhəd mühafizə xidməti göndərmək planına Rusiyanın cavabı sözsüz sərt olacaq. Bəs bu saziş Bakı və İrəvan arasında imzalanacaq sülh prosesinə necə təsir edəcək? Əməkdaşımız Rüstəm Mikayılzadə bu suala aydınlıq gətirib. Amerika Birləşmiş Ştatları ilə Ermənistan strateji tərəfdaşlıq sazişi imzalayıb. Vaşinqtonda imzalanan sənəd iki ölkənin siyasi, iqtisadi, hərbi və insan haqları sahəsində əməkdaşlığı gücləndirməyi hədəfləyir. ABŞ-nin dövlət katibi Antony Blinken ilə Ermənistanın Xarici İşlər naziri Ararat Mirzoyanın görüşündə növbəti ay Birləşmiş Ştatların Ermənistana xüsusi sərhəd mühafizə xidmətinin göndəriləcəyi də elan olunub. Sərhədin qorunmağı ilə bağlı iş görmək iqtidarında deyil. Nə onun kadrları var bunun üçün, nə də lazımı indi yəni o möhkəmlənmə ilə bağlı işlər. İndi ABŞ gəlib onlara indi ola bilsin ki, indi hansı bir maliyyə yardımları eləyəcək, texniki yardımlar eləyəcək ki, Ermənistan öz sərhədin Azərbaycanla bir mühafizəsini təşkil etsin. Çünki Rusiya onu, yəni Ermənistan onu Rusiyaya həvalə etmək istəmir, özü də bacarmır bunu etməyə. Saziş Azərbaycan-Ermənistan sülh gündəliyi üçün suallar yaradır. Çünki bu sənəd Ermənistan uğrunda rəqabətdə Rusiya və ABŞ-ni üz-üzə qoyur. Siyasi müşahidəçilər deyir ki, bu razılaşma Cənubi Qafqazda qüvvələr balansını pozar. Eyni zamanda rəsmi Vaşinqtonun Bakı-İrəvan sülh dialoqundakı roluna zərər verə bilər. Bu saziş Amerika Birləşmiş Ştatlarının Ermənistana artan marağını göstərir. Bu, həmçinin Ermənistanın NATO və digər qərb təşkilatları ilə münasibətlərini möhkəmləndirə bilər. Birləşmiş Ştatlarla strateji tərəfdaşlığın qurulması Ermənistan-Azərbaycan münasibətlərinə təsir edə bilər. Ştatlar sülh danışıqlarında daha aktiv bir vasitəçilik edə bilər ki, bu da sülh danışıqlarında irəliləyişə səbəb ola bilər. Lakin bu proses çətinləşə də bilər. Çünki Azərbaycan bunu ABŞ-nin Ermənistanın tərəfini tutması kimi görəcək. Ekspertlər hesab edir ki, bu sazişə qədər də Vaşinqton İrəvana müəyyən yardımlar göstərib. Ermənistanın bunun əvəzində Birləşmiş Ştatlara elə də böyük töhfəsi olmayacaq. Bununla paralel hazırda Ermənistanda Rusiyanın hərbi bazası fəaliyyət göstərir. Saziş İrəvan-Moskva əlaqələrini daha da pisləşdirəcək. Rusiya kanallarının İrəvanı xəyanətdə və nankorluqda ittiham etməsi səbəbsiz deyil. Проблема для Армении при этом заключается в том, что İrəvan üçün problem onunla bağlıdır ki, Cənubi Qafqaz və Ermənistan ABŞ kimi ölkələr üçün kənar ərazidir. Buna görə də Birləşmiş Ştatlar Ermənistanla imzaladığı sazişdən yola çıxaraq Rusiyanı Cənubi Qafqazdan çıxarmağa çalışacaq. Həm də Ermənistandan Rusiyanı satmasını, gümrüdəki 102-ci bazanı çıxarmasını tələb edəcək. Üstəlik, Rusiya ilə iqtisadi əməkdaşlığı dayandırmasını istəyəcək. Bunun qarşılığında da çox güman ki, heç nə verməyəcək. Bu da Ermənistan üçün təli ola bilər. Onlar özləri bunu çox yaxşı bilirlər. Sazişdə həm də ABŞ ilə Ermənistan arasında hərbi əməkdaşlığın gücləndirilməsi nəzərdə tutulub. İrəvan Rusiyanın liderlik etdiyi KTMT və Avrasiya İqtisadi İttifaqı kimi təşkilatlarda üzvlüyünü davam etdirir. Analitiklərin fikrincə, ABŞ bu növ sazişi daha əvvəl həmin təşkilatların üzvü olan digər ölkə ilə imzalasa da, rəsmi Moskva ona əhəmiyyət verməyib. Ermənistan isə qırmızı xətt sayır. Düşünmürəm ki, Rusiya imkan verəcəkdir KTMT-dən çıxıb, amma Avrasiya İqtisadi İttifaqına qalmağa. Beləliklə də müəyyən problemlər hiss oluna bilər Ermənistanda. Eyni zamanda KTMT-də artıq KTMT üzvü olan ABŞ-ın strateji tərəfdaşı var, bu da Qazaxıstandır. Yəni bunu hər hansısa bir formada, bu vəziyyətdə Rusiya dözə bilər bu vəziyyəti. Siyasi müşahidəçilərin fikrincə, saziş Ermənistanın müdafiə sahəsindəki qarışıq vəziyyəti daha da qəlizləşdirir. Rusiya sərhədçiləri və Avropa İttifaqının müşahidə missiyasından sonra indi də ABŞ sərhəd mühafizə xidmətinin mövcudluğu rəsmi İrəvanı qeyri-ciddi subyektə çevirir. Sülh gündəliyi və Rusiya ilə münasibətlərdəki qeyri-müəyyənlik də Ermənistanın gələcəyi üçün bir çox sual yaradır.